Assalomu alaykum, hurmatli kuzatuvchilar. Bugun sizlara ma'lumotlarim morskoy, jenskiy, sportivniy variantlarning narx-navolari bo'ladi. Orientir uchun magazin tanladim. Urganch shahar buyum bozori, 7-qator, 300-magazin ekan. Mening bu yerda Adidas deb yozilib turibdi. Hozir giramiz magazindan, nech narsalar bor, nerniki, narxlari. Shular haqida sizlara ma'lumot berishga harakat etaman. Magazinin içine giremiz ve hazır sizlere kıskaça narxlar bilen danıştırışa hareket etemem. Assalamu aleyküm. Assalamu aleyküm. Yaxşı mısınız? Harman. Gəlin. İşleriniz yaxşı mı? Rahmet, Allah'a şükür. Sağdalarınız niçik? Rahmet, yaman amaz, asla sekin, Allah'a şükür. Sağdalarınız 200% bulsa, Allah halasa, eğer auditoriyamda adamlarıma narxlarını arzanlaştırıp, sifatlı nərsələrini takdim etseniz, Allah halasa, 200-300% çıkıp gitedi. İnşallah, Allah halasa. Narxlarınızı bilen danıştırıp biləsiz mi? Oldu. Her xıllı sportif kənarımız var bizə də. Özbekniki var. Bunda yine. Bulanı 380 bin, 400 bin ayıp otopumuz gəlişdirib bərəniz. Bu Özbekistanlı məhsul. Özbekistanlı cavan. Dikildə Özbekistan buğanı bilen sifətinə gəp yox. Yaxşı nərsə. Yine. Neçə son dediniz? Bula 380 bin son. Yine bula 400 bin son. Materialın çıkmanı. Materialı xıbış ni? Karmaş kesi ikili ekən bunda. Xıbış ni? Dikildə kaç suası yaxşı. Bir sezon tartıb bələdi. Bir sezon tartıb bələdi. Yeni yan bulanam görün yine. Bulanam yaxşı ilə. Bula 400 bin ilə. Bulanam özlərimizdeki yaxşı nərsə. İndi sizə sual şöyrdən bir sual. Siz yine Üzbekistan'daki dəb atdınız. Aslanoy sizdə Türkiye. Türkiye'm var. Pekin, Üzbekistan'da. Pekinlikem var. Üzbekistan'daki umuma Pekin ya ki Türkiye'nin nersesini harit etken de istimalçılarınız. Şu nersesi akarıp kalmıyor mu? Akarıp kalan mı, kızarıp kalan mı degen savalla bulundu. Aman doğru. Doğru. Bu nerseye bize bir sezon tartadı. Böyle bir kızarganda kızaradı. Rengi özgerişe mümkün. Bulanı bir sezon tartadı. Ne için nese? Tavar çetniki. Üzlerimizi mahsulat. Dikildi yaxşı nərsə. Sifətinə gəp yox. Giyədilər xuda xalasa. Materialına çetnikini aladılar. Öz tikilişi Üzbekistandan alalım. Üzlərimizdiki. Hürmətli kizatılçılar, şöyrünə itibar bərinlə və inabətə alıq qoyunla. Material çetniki, fakat tikilişi üzlərimiz Üzbekistanda şun üçün Üzbekistanda baytaladı. Vadidə, xuda xalasa. Bizə, bunda inək Üzbekniki qo. Bunda inək Pekinniki baynək. Pekinli nərsələrimiz var. Bularam yaxşı, sifətli vəc. Her xılı. Montana, Adidas, Siabego. Bu Pekinli nərsələriniz, bunlarınız neçədən? Bunlar Özbekniki, bunlaram. Bunlaram Pekinliki ilə. Bunlar Özbekniki. Bunlar 400. Razmirlərin çıxı var. Gəlişdirib, qaytib bərəmiz. Razmirləri uski rak variant, yaş rak ballara buladı onu. Görsətin. 48 razmir, uski variant. 46'dan başlangan, 52'ye don buladı razmiri. Bunun ak rengleri, kara rengleri, her kılısı bu. Bula bayneyim. Bularınız da Üzbekistan, he? Bula Üzbekistan, ha. Bula inek Pekinlikim, bulanam yakışı inek. Bize hem Üzbeklikini soruydular, Üzbek mi bu dediler, ya Xtay mı dediler. Üzbeklikini Üzbekliyimiz, Xtay'nikini Xtay'dimiz. Yalan aralaştırmıyoruz tavarımıza. Məhsulat nərniki bolsa şörniki. Ha, nərniki bolsa aytamız, özünə özü aytamız. Aldamayımız klientləri. Türkiyəninki. Neçə son? 650. Qara, ağ, sini. Qaytıb gəlişdirib bərlən onu. Bu da halasa. Bu sportivli variantlarınızın hamısı zimni mi bula uzu? Yəni asenni visenni. Bu asenni visenni. Neçə sondan bulur? Şula Türkiyə, 750 min sondan. Həm bizə tovarımızı insab bilən qoyub satadı on. İnsab dərəcədə satadı on. Şu 750 min sonda durgan sportivniləriniz başqa yerdən neçə son ya? İndi bəlkəm qımmatraqdır, ləkəli, bəlkəm arzaraqdır, ləkəli insab bilən satıladı on. Gəlişdirib qaytib bərlədi on. Bularınız nəyirdiki? Bular özlərimizdiki bularan, yaxşı nərsə. İçləri astarla. Yəni, ak rənglərəm var. Yeşil rəngləri var. Bordoy rəngləri var. Rəngləri çıraylıları var.
Xuda xalasa qaytib bərəmiz. Kənitlərimizə. Buyunuz nə yerdəki Lakosta? Nə bularam yaxşı nə. Bular Balşimirkadan yanqı görənləriniz Uskirak var yam. Bular Balşimirkara. Yaxşı kətlərək adamlar bular. Bu Özbekistanmı şunda? Özbekistan ha. Baxası? Baxası 420 min. Magazininizdə əsasən çayışdan çayışlara çay, sportivlər tapsa. Bizdə də 2 yaşar, 3 yaşardan tutub da yuxarıdan gətə verədə 80 yaşara doğru. Sizdəki sportivləriniz necə? Bu Türkiyəninki. Mhm. Neçə sonda? 750-dən gəlişdirib bərəmiz. Mhm. Qalanı verir. Pəsin çək. Pəsi tömni sini. Bunun da yenə beji rəngi var. Şuna. Tömni sini rəngi var. Qara rəngi var. Rəngləri var. Akı var. Serisi var. Svetli balotuy var. Türkiyə bulay üçün aynı. Sportif gələnə alqan vaxtında istimalçılara, navusuna itibar bərsələr, köprak vaxt xizmət etçiləri üçün. Navunu? Sportivni xərit etilgən vaxtı inə məsələn. Nausuna itibar versinlər şu nərsəni. Lacı barıçə şu tikilişinə, sifətinə. Knitlər köp saytadı da, qızara mı dedi, akara mı dedi. Biz aytamız, doğrusun doğru aytamız. Ya qızarış olsa bir sezon tartadı deyimiz. İnə biz tavarlara inək, şulara inək sifətli vəcək şular. Bir sezondan köprak giyilədi onu vəcək. Bula pekindi vəcək. İnə bula inək. Neçə son bunuz? Bula 400 min somdan, 420 min somdan, 350 min somdan, hər xıla. Bular amma inək. Nəyərdəki bu? Bula özlərimizdəki bular amma. Bunun serisi, karası, tömni sinisi, digin ak aralaşları var. Bular amma sifətli vəcək. Aşılarız neçə? Bula 420 min somdan. Üstü pəstə axırı. Havan, üstü pəstə. Yaş kətlərək adamlara buladı onların bağ. Münni svetləri bağ, münni svetləri bağ, tömni sini svetləri bağ. Yenə, tömni sini svetləri bağ, seri svetləri bağ. Neçə somdan bula? Yaş kətlərək adamlara buladı onu. 420 min somdan, pikinli vəci. Sifətdə yaxşı. Bunda Türkiyənin ikən bağ. Yaş kətlə adamlara, yeşili bağ. Tömni sinisi var. Gəlinimdə seri aralaşı var. Tömni siniyə. Gəlinimdə kara rəngəm var. Ak rənglərəm var. Svetli serisəm var. Akam var. Xulla səmməsindən var. Türkiyəniki. Bu Balşimirkə. Velikan adamlara bu. Neçə son ətib bərəm? Bu 650 min son ətib durmaz. 550 min ədən bərəmiz. Bu sportivkələriniz nərinə ki bula? La Pekin niki. Zamoklarını geçib açıb görsətin. Enə görək. Pekinli nərsəsi Made in China. Yaxşı nərsə. La 380 min, 400 min ətrafında aytıb oturmuş. Yuganda işlər aparıq qalmıyma? Yox, bula yaxşı. Bula arqılara qarağanda sifətli vəc. Bula yaxşı deyirsiz, lakin... Sintetik badan, arqılada xıbı var. Xıbı materialdan, trikotajını. Bağımı şu sizdə arqısı. Havan, bak. Olan çəsəm. İnəyin bunda, inəyin. Xıbış deyil. Əldə plaşopka koyulğan. İnəyin, xıbış deyil. İndi bula bir sezon tartadı. Bir sezon tartıb bərə. Doğrusun doğru aytamız, yalığı aralaşdırmayımız. Qızara mı desə, qızaradı bəri bir deyimiz. Türkiyə bolsan, Özbek bolsan, bəri bir çəsəm bolsan, qızaradı. Demək, şunda bunu alsalaram, bula verədi deyib durursa. Bu am yaxşı nərsə, ləkili giylədi, tavarı tənəyin yaxınmıdır. Özüm giyik qoğanamam, şu nərsə şuna. Sifətli vəc, bəri-bəri, bir sezon tartadı. Xıbış deyim, bu am şu, trikotaj deyil, ha? Türkiyəni ki, bu am şu. Şunda bu aytqanınız Pekinli ki. Bularınız nə? Neçə son? Bularam Pekinli ki, Adidasla. 400 min som aytıb oturmaz düşüb bərəmiz kənitlərimizə xıda xalasa. Nike-ları var. Ümumi modellərimiz amma ilə. Özbek nərsəsi özlərimizdəki, ləkili yaxşı nərsə. Sifətli vəc. Bunun svetləri bilən bir çaba. Bordoy sveti var. Yeşil sveti var ilə. Zilyonli. İn hit bot durgan sportivni lokasiyalar. Seri svetlər amma. Balotuy svetlər amma. Hakki svet. Svetlər amçı layla.
Tutmalarınız neçə somdan? La 400 min somdan. Şüb bərəmiz. Xuda xalasa. Magazininizdən xərit etilgən vaxtında ailəvi xərit etsələr, neçə bazımızı sətib bərəsiz? Skit getib bərəmiz. Neçə faiz neçə skit getib? Bir sportivini qoşub bərəsizmi? 30 faiz poni skit getib bərəmiz. Həmmə maksulatları. Haa, birim alalım. Bir klient, gəyən klientə kəngi səpər onlarla gəlişdirib bərəmiz. Daimimiz skit gələriz, kaçandan kaçan əcə? Birim alalım, çəklavsız. Xuda xalasa. Bunlarınız neçik? Bunlarım yaxşı nərsə, özlərimizdiki, qaran. Özlərimizdiki boğana bilən sifətli bəc. Çistin Türk deyə alınqan qalıbları, seri svetləri var, birri svetləri var. Neçə somdan bula? 420 min somdan aytıb atıbımız, şübbərəmiz. Razmir neçədən neçə çalışır? Razmirə M-dən 3-10. Bu, səhəl balçı mirkərək, iriraq kişilərəm doğru gələdi. Yaşıraq ballaram doğru gələdi, razmirinə qarab. Yəni, ditskilər əmba bizə də, jinskilər əmba. Yəni, şu ditski, bunlara maytın, ditskiləri bu? Ditskilər, kiskinə ballara buladı onun bu. 8-ci qılaz, 7-ci qılaz, 6-ci qılaz, 5-ci qılaz. 3 yaşar, 4 yaşar, 2 yaşardan tutub gitə vərədi. Yəni, adidaslarımız əmba ilə. Əsən, arxılarına maytın şulanı? Əli xuda xalasa, asartimitimiz yenəm köpəyədi. Nə sıxılsa, inşallah. Pekinli nərsələri, ditskidə. Neçə sonlar? Bu da 280 min sondan aytılışları. Bulabayın əyək, Bişkekniki. Bişkekni Bişkekdə baytamız, Pekinli Pekində baytamız, Özbekni Özbekdə baytamız. Ditskidə. Bularan bayın əyək, mantan alan ditskilər amma. Hər xılısı vətdə. Yaşıl. Aq, aralar, səbi, qos ilə, ziloni svetləri var, çıraylar, blaba ilə, Bişkek nərsəsi iş olaraq, yaxşı vəc. Narxıları nəcək? Narxıları 220 min somdan bula, yəni bula 260 min somdan, deçikilərimiz. Nə üçün bu 260 min som? Gəlişdirib bərəndə, Pekinli ki, Bişkekli ki, aş üçün lan, bu özlərimizdikini. Bunun üçün özlərimizdiki. Olayın ən 280 min som aytılışı, ikinci çüb bərəmiz xuda xalasa. 220 min somlu qan bağım bunu iki gün. 220 min somlu qan bağım bunu. İnəyim onda, inəyim. 220 min somdan. Çüb bərəmiz buna qaytıb. Bu Üzbekistan mı? Üzbekistan o. 220 min somlu qanı. Söbürü zikir 70-60 ətrafında gəlişdirib bərəmiz, xuda xalasa. Həmə razmir bağmı? Bağ, razmir bağ. Tapışı hərəkət etəmiz, xuda xalasa. Kiyin, maksulatlarınız xərit etilgən vaxtı, bəzi bir insanlarımızda şünnin bu qaladuku almaşdırıb bəriş xalatları. Şünnin də nəçik magazinimiz? Beymal al, qıynalmı almaşdırıb bərəmiz. Üçə gün də qaytik gəlişə gərək ola, maksulatınızı. Ya, bir klientimiz gəldi, 5 ay dəyəndək gəldi, almaşdırıb gitəli dədi. Yaxşı Bizə klientlə tərəfə qoyamız bəri, özlərimizi, özlərimizi qoyumuz burun çox etdi. Bula Türkiyənin nərsəsi, iş vəcdən görəyim. Stefano Ricci. Stefano Ricci, Türkiyə. İtalya modeli ilə modeyin, İtalyada qoydun. İtalya model, Türkiyənin nərsəsi. Neçə son bu? Bula 750 min son. İçin sportif gələni, trikosunu, pəstə uski variantlarım bağmı? Bağ. Uskilərəm bağ, yaşraq ballara buladı onun bağ, kətlərəm buladı onun bağ. Yaşı uski variantlarım görsətin? Variantımız inək. Bu nəyəmdəki bu? Üzərimizdəki. Neçəsəm? Türkiyə modelini alın qal, 370 min sondan. Aytılırsa 350 min, yəm aytıb atırmız, şübbələm. Kisələrəm yaxşı inək. Zamuqları, etibar bərin, şünərsələrəm. İnək, karmaş gələrəm. Bim olan kollarını hərəkət etib, salsa buladı. Kişkinəməz, udobni nərsə. Trikosan minək, səl uski rəq variant, yaş rəq ballara, bulabaq. Kisələrəm yaxşı inək. Zamuqla. İmanın kolları, sığadın, qalıplara yaxşı. Ləkin, asenni bağım, doğru mu? Asenni, misenni ağam. Qışqılarımızdan baxı da xalasa, qışqılarımızdan gəli atır. Lan 300 min ətrafında bərib oturmasın.
Bunun her mərasif etkileri var mı? Her kılısı var bunların. Sinisi var, serisi var, karası var, her kılı variantlar. Magazinizde mesela işte sportivli variantlarını fakat üst satıladığı variantlar var mı? Fakat yukarı ya ki ba, trikola. Tumalak yakalısı var. Kaç son bula? 320 min sonlar. Bunun yine bayrağı. Bunların hemen standart şu bakalım. Bula 250 min son bakayım yine bayrağı. Nerede ki bula? Bula Pekin. Kaç sıvası yakışı? Çözülü 5 lira tıklamayın. Yok bula yakışı nemsa. Adidas, Nike her kılı sabah. Yine materyalını görün. Etibar verin materyalı yakışı. Çözülü tıklamayın mı şunları? Yok bunları yakışı. Sifatına gap yok. Bir sezondan köp tartıp verelim. Kaç sindi? Bugün inavı sportifçilerimizden var. Ne? Türkiye'nin gel. Bu sivitleri bilen burada. Akı, karası, tömnesi, inisi. Kaç son bula? 750 mi son bula? Aytıp oturtmaz, geliştirip beremiz, kliniklerimize. İçi astarlı. 500 bin sona doğru gelmiyor mu şuna? 750 bin de gelmeliyiz. 500 bin olmaz, hamsel geliştirip beremiz. Kuda kalasa. Evet. Zamuklarına itibar verin. Bizim firmanın ki brand. Yine. Bad değil ki emez. Türkiye'nin her sesi. Magazinde demek ama. Türkiye bu masa, Türkiye'de satmıyorsun şundan. Yok. Türkiye'nin Türkiye diyemiz, Özbek'ni Özbek diyemiz. Hıhı. Hıhtay diyemiz. İndi ağzı bize de şimdi moda girip gittik o Türkiye'ye de. Türkiye bu masam Türkiye'de tuttular. İstanbul Polis'in için itibarlılık borçları için. İnanın ne futbolcularımız ama Spartivini Sviter. Türkiye'nin maksulatı yakışan her şey. Hiç son mu? 250 milyon aytılıp satılıp atıptı. Kayıt veremiz. Aytılışlara, hemmesini aytılışları. Kayıtıp veremiz, geliştirip veremiz. Daha kalırsa. Koldan gelgen çelle arzana tip veremiz. İşte düzlerimiz magazinde, 300. dükkan. Daha kalırsa. İndi trikolarınızdan bolsa aytın. Trikolarımızdan bu. Balış Mirket trikolarımızdan bu. Ullu kişilere buladın. Velikan, Bratlara buladın. Her kılısı bu. Karası, serisi, sinisi, sivitli serisi bu aynen. İçe son. Olay 280 milyon lan. Türkiye'nin iki. Sivitli seri, dok serisi bu. Kara sviti bu. Şu babam Türkiye'ye mi? Türkiye'nin ki bu. 280'den mi? Havan 280'den. Tömli sinisi bu. Milli ondan amaçık sviti bu. Türkiye'nin ki. Abişliler amma ki şulanı. Gegin. Özlerimiz iken bu yine. Özlerimizin sportifli trikolarımız. Bunlar hem yakışır. Ola 140 miyiz ondan? Karası bağ, tömlü sinisi bağ. Orijinal yok mu Türkiye'ninki? Yok, bununki yok bizlerimiz. Bize de yok. Başka bir evde bağdan bize de yok. Ne bularam yine özlerimizdeki. Yakışan her şey şularam. Nece son bula? Yine firması. Ola 160 bin somdan aytıp satıp oturtmaz kliniklere kuda kalasa. Şüphelerimiz. Ona kara sivitem bağ. Yani kara sivitlerim bağ. Bularınız ne yine? Bulanım. Özbekistan'daki bu her kılın. Bular amma yine. Bular amma yine. Trikolarımız amma her kılı. Bula ipli mi ya elde? Elde ipli. Çal oru diyeyim bak duralım. Şularınızdan göçek. Klasik ki variant okşap duralım. Bularınızın çelen. Bula 140 mi insan bu? Neyim neki? Bula üzerimizdeki. Tavar lekeli maksulat çekmeki. Bula lekin yıpka iken. Ama bula yazgı letni. Asini mi sinni sen ba. Ki uskirak variantlar amba. Yaşlak ballara buladı o trikolarımız amba. Şuna nam görsettin ya. Padrasko yaşta ballara buladı onlar. Yine orta yaşlı ballara buladı onlar amba. Bizden dükkanda şu kiçkine ballara mı gelip harit etse buladı kula kalasa. Tap beremiz kiçkine ballara. Bula nirnikin çasam. Bula özlerimizdeki yine. 160 bin somdan. Aytıp satıp oturtmaz. Kayıtıp geliştirip veremiz. Kara sweetler amba. Yine. Asics. Yine. Asics. Yaşlara buladım. Yaş bab nerseler. Yine.
Min Nike'lar amba yine. Balakın manjetli hıl variantlar amba. Yine. Asics'da. Her hıl variantları var. Ümünliler amba yine. Sıyır isvetler amba. Çalur dimoktura da onlar amba yine. Plaşofke variantlar amba. Aşı brük dimoktura da o variantını, bahasını aytın. 160 mi son ver. 120 mi son adamı veremiz. Hem mesela şunda bula 160'dan mı? 160, 140, 130. Daha kalasa çıkıp 130'luklarınız kaçsa? Niçin bula? Bula ile 130 mi sonuna? Ne için bula 130? Sel arzadak gen arzadak aytamız. Argılar sel 160'lıkla sel kımbatırak gen. İndi bilersiz sifatlı nerseler bu sifatsiz. Sifatlı yakşı. Bu hem yakşı. Sifatına gap yok. Size prosta arzan postupliğine bu kadar. Ava arzadak gen arzadak aytamız. Kımbatırak gen kımbatırak aytamız. Lekili çüşüp geliştirip beramız. Just do it. Bu am Özbekistan. Özbekistan. İçerisi o? Model çetniki. Yaxşı nersa. 160 min geliştirip beramız kuda kalasa. Yine ne olana tapsa buladı magazinizden. Bize de şu kiskine ballara buladı ondan ta ulluğa don sportivi nipon yenmesi buladı. Kuda kalasa. Haritet işlerdiklerin için. Gen klienten skit getirmiz. Kengen, yenem gen klienten. Bundan am skit getirip beramız. Demek mıcaz birinci merte geldi. Lekin magazinize yenem bir merte gelse. Skitke bak. Bunun için karta beresmen, çetip beres. Vizitkemiz var, vizitkemizi beri beramız. Dükkanımızı yani... çüntüramız, 300. dükkan diyemiz. 300. dükkan gelin, kayıtıp beramız da, baytıp beramız. He, sizde bir de ondan taşkara jaketleriniz mi var? Jaketim var. Bu şulak hakkında da melumat verin. Stefano Ricci. Zilli variant. La Pekin'in ersesi. 320 mil som ayıp oturtmamız. Çüp beramız kuda kalasak kayıtıp. Beji bir renkler amba. Sini renkler amba. Kara renkler amba. 320 mi? Havam 320 mi sonra. Seri renk amba. Geliştirip beramız kuda kalasak. Kocasını düşünmeliyim. Ben de koca bayağı. Bu kıvıda. Evde. Yakışın her zaman. Dikili sıfatına gap yok. Doğrusunu doğru aytamız kliniklere. Bu da kalasa. Koldan gelgen çelli arzana deyip beramız. He, bu sportif mi variantınız? Bam yakışın her zaman. Nerede ki? Pekin. Yakışı ver. Kaytip geliştirip beramız bu da kalasa kliniklerimize. Yerim çıkın, rasvetkeleri bağımını. Ben hazır şu Pekinliki dediniz, iş orada birisini görmedim. Şu nerelikedi o? Özbekliki. Akar kami mi deyip, saval verdim size. Şu ya, yine bunda yine. Yine, yine. İş orada. Yine bula yine, yine bula yine. Özbekistan şu an? Yok, Pekinliki. Yakışınırsa, sıfatlı var. Ha, yine iş orada. Şu akar kami mi deyip, iş orada. Yok, buna yakışı. Bula giyiledi kuda kalasa. Bir sezon mez pittavak giyip beredile. Bunun Adidaslar arabayla. Gömni sin isvetler amba. Adidaslarını. Pekin. Pekin ama. Neçen son dediniz bula onu? 380. Kayıtıp beramız kuda kalasa. 250'lere doğru gelen. 250 olmasam sen bunu yerak etip beramız. Kuda kalasa. Koldan gelin çelli geliştirip beramız. İmanda yine Özbekistan'ın neresi bayla. Dikili. Karan çizsin Türk din alıngan sıfatlı var. Sıfatlı var. Bürüklerin hem itibar verip göreyim. Bunun seri sveti var. Kara svetleri var. Kömni sini svetleri var. Kegin ak rengen var. Özbekistan. Özbekistan. Rekele çizsin Türk din alıngan. Yine. Bu uski gitken mi? Bu uskirak variantı ham doğru geledi. Sel başlı mirkaraklar ham doğru geledi. Dım velik anamaz. Kalıpları yakışı. Sifatı bir demek sezon takladı. Demek şuna talep var. Bir sezon giyledi sifatı. Doğrusuna doğru atıp durursunuz. Bir sezon dev aldab 2-3 sezon demişseken. Şöyleyiniz yakışıyken. Kim bir de yine yenem kızıl varyanttaki sportivniniz durdu. Yine bula nerniki. Bula zinski. Demek magazininizde ne fakat morskoy, belki jinski sportivni var. Jinskilerin bakı da kalasın. Bunun kızılı, karası, fiyaletivi, akı, herkılı renkleri var. Uzini var, keltesi var. Kim onda yine
Yaş kettirak adamlara Adidasların var. Neyindeki bu Adidaslarınız? La Pekin. Avusturya basılgan Pekin nersesi. Yaxşı var. Çömlisiniye gök çızıklı. Çömlisiniye eldi gök. Akı. Çömlisiniye kola akı. Serisi. Yemunda sebeg olar ammayna. Svetleri bilen bir çı arkada. Bakaları bilen aytın. Akı. Bu Adidas, bu sebeg o. Akı var. Yiyin yeşili var. Ne? Yeşili var. Şimdi bir yandan bayınayın mantanala. Akı var. Yeşili var. Serisi var. Her kılı. Mantanala yine. Model. Başkaça model. Bu başkaça model yine. Sweetleri bilen bir çay. Yine mantana. Bakasana Adnan Tony. Ak çizıklısı. 380 bin sonundan. Hemmesi. Geliştirip veremiz. Bize kımmat aitmeyimiz. Bu da halasa. Bu, bunu özü 400 bin, 420 bin'e aitip oturttular pazarda. Bize şu için arzara kaytamız. Yine ne olarız bu magazinizde? Kaysı nerseleriyizin narkını aitmadınız. Aitin şu nerseleriyizini istimalçılar bilsin. Harit etsinler. Hazine küz başlandı. İstirak istirak nerselerini. Keyin nelere barttırttılar azı. Sportla şoğlan tuttula. Giysille hoşray bulup yürsille. Hem sağlam olsun. Koldan gelgen çelle arzana deyip beramız. Hem merse ben danıştırıp buldunuz mu? Huda halasa. Rahmet ese. Rahmet. Magaziniz bundan anketteye versin. Rahmet. İşlerinize ruhaş dilimiz. Rahmet. Özizem bir gelikte Huda. Rahmet. Bağrınıza şükür. Bir daha uz kanalından geçele. Şunda hem merseğinizi kaytıp arzalaştırıp beresleyen niyet demen. Huda halasa. Koldan gelgen çelle. Gela versinle arzana deyip beramız. Rahmet. Hürmetli kizatuvçular, bugünkü məlumatlarım sizlere kıskaça yine sportivni variantları, narxnavalarına bağışlangan edi. Bir de nirde, nirniki, niçikleri bağlıqını həmməsini görsətişi hərəkət etdim. Magazinde asortimentla köp və rəng-bərəng ekən xərxillərindən bu, fakat gəlib görüşləriniz gərək boladı ekən. Gəlib görsətölmək kamerzlerimizden balikirli. Lekin gəmin durupam. Satıp aladı o insanlarımız çıkadı. Dastap gəmə tip bərəsləmə. Ağın bir mal al. Bərəmiz. Bundan çık buladı. Dastap gəsə bir pul. Kınitlə bilən gəlişəmiz. Bu da halasa. İşin ərsəni dastap gəmə tip bərin desələ. Bir mal al. Et bərəmiz. Sonra qanlı bərəmiz. Tərtib əməllə aşırılgandan ki dastap gəmə tip bərəmiz. Qınalmıyımız. Yok qınalmıyımız. Dastap gəmə tip bərəmiz. Pulunam gəlişdirib aytıp bərəmiz. Yaxşı. Yine sizlere yine şu məlumatla bərib ötdüm. Yenem özelinize niçin savallarınız bulsa komentariyada yazıp kaldırınla. Like ve komentariyalarınız abizatına bulsun. Olayım ki sizlere bugünkü videomuzam mənfətli boladı. Eğer sizlə xərit etmək için ərsələri şöyrdən bulsa bir malal Ürgen Şahar Büyün Bazarını 300-cü magazinine gelişleriniz mümkün. Həzəmətcan sizlere xizmət görsətişdən çərçəm idiləyken və narxlarını gelişilgən narxda etib bərəmən dəb aytdılar. Tölal tərtibləri plastik kart şikələ, nakit pul arkalı əmələ aşırıladırken hər daim gidik. Mən sizlərə narx navalan danışdırış bilən davam etəməm. Xəmməyinizə amət, rahmət.